3 tərəfi 3 bucaq olan. Üstündə necə yazılıb onun? 5. Bütün tərəfləri bərabər olan, üstündə 4 rəqəmi yazılan fiqurun üstünə gəl. Aha, onun üstündə necə yazılır? Nə rəngdədir? Qırmızı. Yaxşı. Heç bir bucağı, heç bir tərəfi olmayan sarı rəngdəki fiqurun üstünə gəl. Aha, necə yazılıb onun üstündə? 3. Üstündə 1 yazılan 3 bucağın üstünə gəl. Aha, nə rəngdədir? Üstündə 2 yazılan, bütün tərəfləri bərabər olan fiqur. Aha, nə rəngdədir? Qara. Üstündə 6 yazılan ulduzun üstünə get. Yaşıl rəngdə olan fiqura get. Aha, fiqurun adını de. Dəli. Neçə bucaq var? Heç bir tərəfi. Bucaq yoxdur. Bütün tərəfləri bərabər olan üstündə 8 yazılan fiqura gəl. Heç bildim. Bütün tərəfləri bərabər olan, üstündə 8 yazılan fiqura gəl. Tapdım. Nə rəngdədir? Qara. Neçə bucağı var? 4. Demək ki. Mavi rəngdə olan fiqura gəl. Tapdım mən. Rəng 2 oldu. Neçə yazılıb orada? 2. Üstündə 5 yazılan fiqura gəl. Nə rəngdədir? Mavi. Üstündə 5 yazılan fiqur nə rəngdədir? Yaşıl. Neçə bucağı var? 3. 3 bucağı olan fiqura gəl. Amma nə hansı rəngdədir? Yaşıl. Üstündə nə yazılıb? 5. İndi başqa üst tərəfi 3 bucağı olan fiqura get. Bu nə rəngdədir? Sarı. Nə yazılıb? 7. Yaxşı. Üstündə 5 yazılan narıncı rəngdə olan fiqura get. Üstündə 5 yazılan narıncı rəngdə olan fiqura get. Mən göstərsəm. Fiqurun adı nədir? 2 bucaq. Neçə bucağı var? 3. Neçə tərəfi var? 3. Yaxşı. Üstündə 7 yazılan fiqurun üzərinə get. Üstündə 7 yazılan fiqurun üzərinə get. Fiqurun adı nədir? Kvadrat. Neçə tərəfi var? 4. Yaxşı. Heç bir tərəfi, heç bir bucağı olmayan fiqura get. Neçə yazılıb üzərində? Nə rəngdədir? Bənövşəyi.